Hə? Kimə gəlib skoru? Qardaşıma, qardaşıma. Budur, skoru gəldi. Baba ona bax, Nizamisi ilə əməkdar. Qardaş, nədir? Nədir, nədir, nə olub? Niyə Nizam City ilə əməkdaşı onunla danışır? Mən ölmüşəm! Mənim evim buradır! A, bu nə oyundu bu çıxardırsınız? Qardaş, aralan da ha! Bəs süründə hamı patkubit elədiniz? Tülünüzə gələ bilmir, o gələ bilmir, bu gələ bilmir. Hər kəsə bir hücum eləyirsiniz, ha, nə olub buna? Ay. Skoru gəldi. A, heç nə qardaş, danışarıq başıma dönüm. Skoru gəlib, Nurun üstünə halıb çəkib. Yenə qardaş, evin böyründə o çəkənir, nə qayırır, qardaş, nə qayırırlar. Danışarıq başıma dönüm. Hə, bildim, bildim əzizim. Danışarıq başıma dönüm, danışarıq. Kimə gəlib skoru? Mən indi gəlirəm də, deyir qardaşımın. Mən yuxarı çıxmamışam, qardaşımın deyir halıb seçib də. Kömək eləyim siz. Axşam üstü. Əvuzun altına baxın, zəhmət olmaz. Verin xanım, verin. Buyur, məllim. Allah razı olsun. Pləkəndən qalxanda ehtiyatlı olun. Xanım, istəyirsiniz, verin, kömək eləyim. Buradan, buradan. Verin mən tutum sumqanızı. Yaxşı. Aralıdım, aralıdım. Mən deyə narahat olma, daha ehtiyatlı olun. Hələ bunlar işləyirlər. Amma çıxart zəhmət olmasın.